Salam, hər vaxtınız xeyir olsun, hörmətli Ambaq TV izləyiciləri. Bugün Biləcəri qəsəbəsinin yaxşı bir yerində, Vayankomatın yaxınlığında, yəni metro ilə arası hardasa bir 800-900 metr məsafədə olan bir şəxsi evimiz satışa çıxıb. Ev özünə tikilmiş evdir, yəni evin sahibi tərəfindən özünə tikilib, yaşanmış evdir. Təmiri də çox gözəldir, tam təmirlidir. Təmirdən hardasa 2 il olar çıxıb. Evdə demək olar ki, 1 il yaşayış olub, 1 ildən sonra evdən çıxıb, başqa bir evə köçüblər. İndi hal-hazırda bu evi satırlar. Evin və torpağın kupçası da var, yəni çıxarışı var. Bu evi sizə təqdim etmək istəyirəm. Buyurub, baxa bilərsiniz. Bura evin darvaza hissəsidir. Gördüyünüz kimi darvazadır burada. Həyətə rahat bir 4 maşın daxil olur. Həyətdə trap da var. Evin aşağı hissəsində zirzəmisi də var. Hal-hazırda zirzəmini sizə təqdim edəcəm. Ev hardasa 5-6 daş kürsüdən ibarətdir. Həyət hissədən və bu hissədən isə 9 daş kürsüdür. Buradan daxil oluruq. Daha doğrusu bu hissədə kombi aparatı yerləşir. Gördüyünüz kimi istilik sistemi hal-hazırda işlək vəziyyətdədir. Daxil oluruq. Evin aşağı hissəsində yerləşən yarı zirzəmi hissəsinə. Hündürlüyü hardasa 2 metrdən bir 10 santim artıq olar. Rahat ayaq üstə gəzmək olur zirzəmidə. Bütün otaqların altına zirzəmidən giriş var. Gördüyünüz kimi burada biraz dörtökündüdür, onu nəzərə alın. Və bu hissədə də gördüyünüz kimi böyük bir otaq yerləşir. Əgər zirzəmi demək olmasa, bura otaq da demək olar. Buradan çıxırıq bir daha evə daxil olmaq üçün. Sən belə elə də. Bu hissədən bir daha həyəti baxış keçirdirik. Hörmətli izləyicilər, daxil oluruq evin içərisinə. Bura evin dəhliz hissəsi. Dəhliz hardasa 2 metrdən biraz artıqdır. Gördüyünüz kimi. Ümumi otaqların sayı 5 otaqdır. Əlavə mətbəx, sanitar qovşaq. 2 mərtəbənin içində də sanitar qovşağı var. Bura mətbəx hissəsidir. Pəncərələr baxalı pəncərələrdir. Mətbəx mebeli satışdan sonra qalacaq. Yeni yığılıb. Demək olar ki, təzədir. Yəni işlənməyib. Demək olar ki, cəmisi bir işlənilib. Buradan çıxırıq dəhlizə. Döşəmə hissəsi parket. Təmiz parketdir. Daxil oluruq yataq otağına. Pəncərənin qarşısını heç bir maneə kəsmir. Buyurun, baxın. Evin hündürlüyü 3 metrdir. Hətta 3 metrdən də biraz artıq çıxırıq dəhlizə. Bu gördüyünüz bu şkaf qalacaq. Daxil oluruq sağ tərəfdə yerləşən qonaq otağına. Gördüyünüz kimi qonaq otağı da tam təmirlidir. Mərtəbə arası monolitdir. Otağın ölçüsü hardasa 7 metr 50 santının 4 metrəyədir. Təxminən 35 kvadrata yaxındır. Çıxırıq dəhlizə və daxil oluruq birinci mərtəbədə yerləşən növbəti yataq otaqlarının birinə. Burada da pəncərənin qarşısını heç bir maneə kəsmir. Buyurun, baxın. Çıxırıq yenidən dəhlizə, daxil olur sanitar qovşağa. Birinci mərtəbədə yerləşən sanitar qovşağa. Sanitar qovşağı da iridir. Tam təmirlidir, gördüyünüz kimi. Sanitar qovşağın döşəmə hissəsi istipoldan ibarətdir. Pilləkənlə qalxırıq evin ikinci mərtəbəsinə. Rahat pilləkəni var. Bir daha təkrarlayım, şəxsi özünə tikilmiş evdir. Bura ikinci mərtəbənin dəhliz hissəsidir. Gördüyünüz kimi çox geniş dəhlizi var. Burada da balaca bir xol demək olar. Tavan hissəsi burada
Evin sahibinin zövqünə uyğun taxtadan quraşdırılıb. Gördüyünüz kimi pləkanı da göstərim sizə. Və dəhlizdə ikinci mərtəbədə yerləşən sanitar qovşağa baxış keçirdirik. Buyurun, baxın. Burada tam təmirlidir. Dəhlizdən daxil oluruq yataq otaqlarının birinə. Yataq otağı da böyükdür, genişdir. Təxminən hardasa 20 kvadrata yaxındır. Pəncərə öz həyətinə baxır. Buyurun, baxın. Çıxırıq dəhlizə və daxil oluruq növbəti yataq otağına. Burada da pəncərənin qarşısına heç bir maneə kəsmir. Bu otağın da ölçüsü təxminən 20 kvadrat olar. Hörmətli izləyicilər, bir daha təkrar edirəm. Ev yerləşir Biləcəri qəsəbəsinin mərkəzində. Musiqi məktəbinin yaxınlığında, polis bölməsinin yaxınlığında, Vankomata da yaxındır. Avtovağzaldan 2 dayanacaqdan sonra evin yaxınlığında marşrut keçir, yəni 4 dənə marşrut keçir buradan. Şəxsi özdə tikilmiş evdir, evində torpağında çıxarışı var. Hörmətli izləyicilər, bu evin ilkin qiyməti 165.000 manatdır. Real alıcıya endirim olacaq. Qazı, su işığı daimidir evin. Evdə Wi-Fi də fəaliyyət göstərir. Xahiş edirəm Əmlak TV kanalına abunə olun, videolarınızı bəyənin, paylaşın ki, gələcəkdə yeni çıxmış evlərlə siz tanış edə bilin. Əlaqə nömrəsi 055 511 0502. Çox sağ olun, təşəkkürlər bizə görə.